Qafqaz müsəlmanları idarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə bəyanat yayıb. Bəyanatda ikinci Qaragəni xankəndiyə səfəri pislənib. 30 ilə yaxın müddətdə Ermənistanın Azərbaycan ərazilərinin 20%-ni işğalda saxladığı, BMT qətnamələrinin tələblərini yerinə yetirmədiyi halda biz həmişə münaqişənin sülh yolu ilə həllinə, müxtəlif səviyyələrdə, o cümlədən dini müstəvidə danışıqlar prosesinə tərəfdar olduq. Din adından nifrətə çağırışlar, qızışdırıcı bəyanatlar səsləndirmədik. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həlli istiqamətində dini liderlərin, Ümumdünya Kilsələr Şurasının, Gürcü Pravoslav Kilsəsinin, Vatikanın, elə-elə xüsusi Rus Pravoslav Kilsəsinin ali vasitəçiliyi ilə baş tutmuş Montre, Rostov, Moskva, Tiflis, İrəvan, Bakı görüşləri sayəsində dini müstəviyə keçməsinə yol vermədik. Lakin çox təəssüf ki, münaqişənin sülh yolu ilə ədalətli həlli ilə bağlı səylər Erməni Kilsəsi tərəfindən əməldə dəstəklənmədi. İllərlə davam edən dinlərarası dialoqumuz dövründə sülhün ailə olmaq naminə birgə bəyan etdiyimiz və hazırki Erməni dini liderlərinin də imzaladığı bəyannamələrin ruhuna zidd olaraq Erməni Apostol Kilsəsi öz xalqına nicat verəcək sülh ideyalarını təşviq etmədi. Barışığa, dinc həyata, qarşılıqlı anlaşma və əməkdaşlığa sövq etmədi. Əksinə Azərbaycanın işğal olunmuş ərazilərinin azad edilməsinə tələb edən. BMT-nin və digər beynəlxalq təşkilatların qərarlarını məhəl qoymayan Erməni siyasi liderlərin cinayətkar əməllərinə mənəvi haqq qazandırdı. Bu cür fəaliyyətin hələ də davam etdirilməsi, Erməni katolikosu 2-ci Kareginin bu yaxınlarda Xankəndiyə səfər etməsi və bu zaman onun tərəfindən revanşist bəyanatların səsləndirilməsi böyük təəssüf doğurur. Həmçinin qeyd olunmalıdır ki, Erməni kilsəsi işğal altında olmuş torpaqlarımızda dağıntdı, həqirətə məruz qoyulmamış salamat bir məscid. Dini abidə qalmadığı halda, multikultural dəyərlər ölkəsi olan tolerant Azərbaycan da guya xristian dini abidələrinin təhlükədə olduğu barədə, hətta ziyarət və ibadətlərinə maneə yaradıldığına dair saxta məlumatlar yayır. Bütün Qafqazın şeyxi bəyan edib ki, müharibə erməni xalqının müsibətlərinə, erməni analarının özgə torpağında işğalçı müharibədə həlak olmuş və itkin düşmüş övladları üçün acı göz yaşlarına və nəsillik fəryadlarına səbəb olub. Heç şübhəsiz ki, bu kimi yanaşma bölgədə yaşayan xalqların, iş növbədə məhz erməni xalqının xoşbəxt və firavan yaşamasına xidmət etmir. 44 günlük Vətən mübarizəsində ali başkomandanın ətrafında sıx birləşmiş Azərbaycan xalqının ordu, dövlətlə birliyi əzminə, haqq-ədalətin bərpasına, vətən torpağı uğrunda mübarizəyə hazırlıq ruhuna bütün dünya şahidlik etdi. İşğalı son qoyaraq tarixə ədalət, beynəlxalq birlik tərəfindən tanınan ərazi bütövlüyünü bərpa edən Azərbaycan hal-hazırda bölgənin, o cümlədən Ermənistanın da iqtisadi inkişafını, erməni xalqının rifahını təşviq edəcək həmkərlik layihələri ilə çıxış edir. Belə bir tələyə yüklü mərhələdə yenidən müharibəyə təhrik edən çağırışlar qəti şəkildə pislənilməlidir. Xalqların xoşbəxt, dinc birgə yaşayışı üçün ilk növbədə sülh və sabitlik lazımdır. Buna görə də bölgəmizdə hadisələrin xoşa gəlməz istiqamətə yönləndirilməsi cəhdlərinin qarşısı qətiyyətlə alınmalıdır. Dünya birliyi bu məsələyə biganə qalmamalı və belə hallara qarşı öz səsini uzaltmalıdır.